Videonu beğenmeyi ve kanalımıza abone olmayı unutmayın. Doğru Haber Azerbaycan, sizin operatif haber kanalınız. Tanınmış rəqqasiya Fatimənin xəstə olduğu halda məclisə getməsi sosial şəbəkələrdə tənqidlə qarşılanıb. Qafqaz İnfo xəbər verir ki, Fatimə Fətəliyeva qızdırmalı olduğu halda məclis idarə etdiyini özü açıqlayıb. Dünən xəstə canımla Hündürdabanda 6 saat məclis aparmışam. Həm də qızdırmalı halda. Videoda paylaşmışam. Heç görün bilinirdi. Görün Fatimə xəstəyə oxşuyurdu. Arzulayıram ki, yarım dəqiqə mənim etdiyimi edəsiniz. Görün edə bilirsiniz, deyə Fatimə bildirib. Qeyd edək ki, Fatimənin xəstə halda toy aparması sosial şəbəkədə bir mənalı qarşılanmayıb. Bəzi izləyicilər xəstəsən otur evində də yazaraq rəqqasəni xəstəliyi yaymaqda ittiham ediblər.